Aziz izleyiciler, gördüğünüz kimi Rus hackerleri bizim canlı yayınımızı vurmaya çalıştılar. Ve gördüğünüz kimi bizim üç rəngli bayrağımız, Türkiye Cumhuriyeti'nin ve Almanya'nın federasyonunun ve Ukrayna dost halkının ve bizim tarixi dostumuz ve tarixi müttefiqimiz, xüsusilə BMT'nin 4 qətnaməsinin Ermənistan'ın Rusiyaya qarşı sanksiyaların tətbiqində xidmətləri olan və hörmətli bizim vitse prezidentimiz, UNESCO-nun xoşməramlı səfiri, hörmətli Mehriban xanımın uzun illər parlamentdə dostluq qrupu yaratdığı ölkənin, Fransanın bayraqlarını görürsünüz. Və bir şey deyim ki, insanlar Gürcü xalqını görür və Gürcü xalqının qəhrəmanlığını görür. Çox təəssüflər olsun ki, Gürcü xalqı bugün çox bədnam bir qərarı, təbii ki, artıq üçüncü oxunuş gözlənilir mayın və gördüyünüz kimi Gürcü xalqı həqiqətən istər çarizm dövründə, istər sovetlər dövründə mübarizə aparmış. 29 mayda, 27 mayda Gürcülər öz istiqlaliyyətini qurmuş, bacarmış bir insandır. Qaz təbəqəsi də bilirsiniz ki, milli azadlıq hərəkatından gətirdi və Gürcü xalqı müstəqilliyini 91-ci ildə əldə elədi. 2003-cü ildə Qızılgül İnqilabı ilə Soros fondunun, Açıq Cəmiyyət İnstitutunun dəstəyi ilə Gürcü xalqı böyük bir inqilab elədi və seçki yolu ilə parlamentin spikeri hörmətli Saakaşvili böyük bir qələbə ilə Şvarnadze kimi korrupsiyoner, kommunist törtöküntülərini hakimiyyətdən süpürüb atdı. Və görünən odur ki, Gürcülərstanda hökumət tamamilə Rus yönümlü, korrupsiya yönümlü bir hakimiyyətdir və ona görə də Gürcüstan əziyyət çəkir. Bugün Gürcüstan xalqı demokratiya istəyir, insan haqlarının təmin olunmasını istəyir və QHT-lərin sərbəst fəaliyyətini istəyir. Və bugün Gürcüstanda yaşayan türklər, Qarapapaq türkləri, borçalılar əziyyət çəkirlər. Bugün Fars Molla rejiminin təpikləri altında əzilən o türklər kimi orada rusların, rus yönümlü gürcülərin də təziqlərinə, təqiblərinə məruz qalır. Amma çox şükür ki, onlar Avropaya inteqrasiya istiqamətində, bax bizim gördüyümüz Avropa İttifaqının bayrağı ilə küçələrə çıxır. Sevinc Osmanqızıya mən səsləndirəm ki, Milli Şuranın, Demokratik Qüvvələr Milli Şurası bütün mitinglərində Avropa İttifaqının bayraqları ilə çıxıb və Avropa İttifaqı Qarabağda, bizim işğaldan azad olmuş Qarabağımızda Anama ilə birlikdə minaların təmizlənməsində investisiyalar qoyub. Avropa Yenidən Qurma İnkişaf Bankı Azərbaycanın regionların iqtisadi inkişaf proqramı Müzəffər Ordumuzun Ali Başkomandanı Cənab İlham Əliyevin bilirsiniz ki, Mixail Saakaşvili ilə çox sıx təmasları olub 2008-ci ildə Bakı-Tiflis-Ceyhan, Bakı-Tiflis-Ərzurum, Bakı-Tiflis-Kars kəmərləri vasitəsilə Gürcüstanın iqtisadiyyatının, Gürcüstanda liberal iqtisadiyyata keçid prosesinin, xüsusilə hüquq-mühafizə orqanlarının tamamilə korrupsiyadan təmizlənməsi istiqamətində Mixail Saakaşvili'nin, prezidentinin çox mühüm işləri görüb və Gürcüstan-Azərbaycan münasibətlərinin, Gürcüstan-Ukrayna-Moldova münasibətlərinin, yəni QUAM çərçivəsində, Qaradəniz İqtisadi Əməkdaşlıq çərçivəsində Gürcüstan-Azərbaycan dostluğunun təməlləri qoyulub və bir daha demək istəyirəm, əziz izləyicilər, Gürcüstanın iqtisadiyyatı bugün Avropa Yenidən Qurma İnkişaf Bankının hesabına və Soros açıq cəmiyyətinin hesabına Gürcüstan iqtisadiyyatı inkişafa doğru gedib. Gürcüstanda liberal iqtisadiyyat, turizm sektorunun inkişafı, idman sektorunun inkişafı, idman infrastrukturlarının inkişafı və Gürcüstan futbolu SSR-i məkanında da Tiflis, Dinamo Tiflis klubunun hamısı 70-ci illərdə xatırlayırsınız. Bugün Gürcüstanın, hətta baxın, Avropa çempionatına, futbol üzrə Avropa çempionatı Almaniyada keçiriləcək bu il və bu çempionatı ev sahibli eləyən Almaniya vəsiqə qazandı. Bu Gürcüstan ölkəsinin nailiyyətidir, Qafqaz regionunun nailiyyətidir. Məhəmməd Əmir Rəsulzadənin Qafqaz ev ideyasının bugün Gürcüstanda tətbiq olunması çox vacibdir. Bilirsiniz ki, Qazax zonasında
qeyri-rəsmi məlumata görə işğalçı rus qoşunları Dağlıq Qarabağda itib olan kimi qovulan qoşunlar, işğalçı qoşunları artıq Qazax istiqamətində irəliləyir və Azərbaycandan Ermənistan arasındakı sərhədlərin demarkasiyası problemini yaradır. Yəni bunun həllinə mane olur. Amma Gürcüstan bu gün prezidenti hər vəzindən istəyir ki, xalqının və orada yaşayan gənclərimizin bu gün vətənpərvərliyi, demokratiya uğrunda apardığı mübarizəni mən diqqətlə izləyirəm və həqiqətən onların öz mədəniyyətinə, öz Qafqaz mədəniyyətinə, spesifik Qafqaz mədəniyyətinə bağlılığını mən görəndə qürurlanıram. Və gürcülər həqiqətən tarixə böyük xidmətlər göstərən insanlar, sənətkarlar, aktyorlar, müğənnilərlə yadda qalır və Gürcüstanın mətbəxini biz Gürcü xəncəlini necə unuda bilər? Gürcü kanyakını, Gürcü şərabını necə unuda bilər? Və Gürcüstan iqtisadiyyatı çox şaxəli, həm turizm sektoruna, həm qida sənayesində Avropa bazarına çıxmağa bacaran ölkədir və Gürcüstan bugün Azərbaycanla neft sektorunda, qaz sektorunda və dəmir çəkilişində, xüsusilə o dövrdə Cumhuriyyətimizin qurulduğu dövrdə Bakı-Batum kəməri böyük mənada Gürcüstanın bir dənə problemi var, təbii ki, bu Abxaziya və Cənubi Osetiyanın Rus tapdağı altında olmasıdır və bunun həlli üçün də təbii ki, Gürcüstan Azərbaycandan və NATO-dan böyük Türkiyədən böyük dəstək almalıdır və Gürcüstanda hakimiyyət dəyişir. Hökumət istefaya gedərsə, xalqın tələbi ilə istefaya gedərsə, Gürcüstanda demokratikləşmə paketi güclənərsə və Gürcüstanın Avropa ilə assosiativ saziş imzalayarsa, mən əminəm ki, Gürcüstanda böyük investorların, azərbaycanlıların, türklərin ora investisiya qoymasına imkan yaranacaq. Türk birliyinin orada qurulması çox vacib olacaq. Və bugün Gürcüstanda yaşayan Acar türkləri, Qarapapaq türkləri, Borçalı türklərinin hüquqlarının günü gündən tapdalanması görürük, müşahidə edirik və bəzi hallarda onların bugün Avropaya inteqrasiyası tələblərini, çağırışlarını, mitinglərə, Tiflisin izdihamlı mitinginə, parlament qarşısında mitinglərini qürurlanırıq ki, bugün Azərbaycanın 92-ci ildə Əbülfəz Elçibəyin hakimiyyəti dövründə sərbəst toplaşma azadlığı necə yüksək səviyyədə təmin olunurdusa və xatırlayırsınız 92-ci ildə Xocalı faciəsi yaşananda hökumət binasının qarşısına, parlament binasının qarşısına Xocalı qurbanları şüşələri sındırırdılar, etiraz edirdilər və həqiqətən o dövrdə bizdə demokratiya yüksək səviyyədə idi. 2003-cü ildə bilirsiniz ki, böyük bir izdihamlı mitinglər olmuşdu Gürcüstanda və Qızılgül inqilabı ilə hakimiyyətə gəlmiş Mixail Saakaşvili bugün əziyyət çəkir və zülüm görür. Gürcü hökuməti tərəfindən zülümlər görür və Ukrayna rəhbərliyi dəfələrlə ona tələb eləyir. Lakin Gürcüstanın hökuməti, avtoritar bir hökumət istəmir ki, Gürcüstanda xalq yaxşı yaşasın və Gürcüstan Avropaya ailəsinin üzvü olsun. Amma çox təəssüf ki, Azərbaycanda Rusiya yönümlü medialar Gürcüstanda baş verən hadisələrə qeyri-obyektiv yanaşır və qərəzli yanaşır. Və onların fəaliyyətini mən pisləyirəm və bu yaramazlıq hesab edirəm, binamusluq hesab edirəm. Və bizim canlı yayımızı vurmaq istəyirlər, bizim canlı yayımıza mane olmaq istəyənlər bilsinlər ki, biz Azərbaycanın Avropa qitəsində Qafqaz evi ideyasına, Rəsulzadənin, Elçi bəyin ortaya qoyduğu Qafqaz evi ideyasına, demokratikləşmə paketinə dəstək verən təşkilat. Və inanırıq ki, Gürcüstan ayağa qalxıb öz ərazi bütövlüyünü Azərbaycan kimi bərpa edəcək. Bugün Ukrayna xalqı müzəffər ordusu, müzəffər ordunun ali baş komandanı Zelenskinin şücaəti, qəhrəmanlığını hamımız şahid oluruq. Bugün, baxın, Belqradda, Donetskdə, Kırımda apardığı mübarizə, Gürcüstanın da aparılması vacib olan müharibəni Rusiyanın aparmalıdır. Əgər hakimiyyət dəyişərsə, mən əminəm ki, Gürcüstan-Rusiya müharibəsi qaçılmaz olacaq. Bugün zaten siyasi mənada qaçılmaz bir vəziyyət halı. Çox təəssüf ki, Amerika Birləşmiş Ştatlarına səfər planlaşdırılan Gürcüstanın
Hazır ki, baş naziri çox böyük mənada xalqın tələbinə zidd gedərək bu səfərə getmədi. Belə zəhmət mən